Martın 4-də Bakının Xətai rayonu ərazisində yerləşən hipermarketlərin birindəki bankomatların olduğu ərazidə inkassasiya xidmətində olan silahlı basqın nəticəsində həyatını itirmiş Həşimov Rüfət Rahiboğlu dəfn edilib. Mərhum Bibiheybət qəbristanlığında torpağa tapşırılıb. Qeyd edək ki, martın 4-də polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən şəxslərdən biri 2001-ci il təvəllüdlü Ruhlan İsmayılovun paytaxtın Sabahi rayonu Tağıyev küçəsindəki binaların birində gizlənməsi müəyyən edilib. O saxlanılarkən polis avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib, cinayətkar görülən tədbirlərlə zərərsizləşdirilib. Xatırladaq ki, insident nəticəsində bir nəfər ölüb, iki nəfər yaralanıb. Mərhum Həşimov Rüfət Rahiboğlu Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabiliyi qurumunda hərbiləşdirilmiş mühafizə idarəsinin əməkdaşı olmaqla yanaşı, həm də 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır.